Kızlar tez gəlin, yeni bir unpacking videosuyla qarşınızdayım. Bu sifarişdə çalışdım ki, çox bədxərclik etməyim, ancaq ən vacib olan məhsulları sifariş edim. Dilvindən barmaq keçirməli belə bir kofta almışam. Bunun materialını çox bəyəndim. Defacto'dan hər kombinə uyacaq bej rəngli vadalaska sifariş etmişəm. Deyəsən ölçüsü biraz böyük olacaq. Yun materialda olan bu bordo dəsti tək dəst şəkildə deyil, ayrılıqda da kombinləyəcəm. Çox xoşuma gəldi. Doğan brendindən isə ayaqları isti saxlayacaq, içi mexli, su keçirməyən, qarda geyiniləcək ən rahat botu sifariş etmişəm. Trendyol Milladan əldə etdiklərimi birlikdə böyük bağlamada göndəriblər. Bu bordo çantanı elə bordo dəstimlə istifadə edəcəm. Bu şalvarı isə linkə əlavə etməyəcəm, çünki rəng və ölçü baxımından tam istədiyim kimi olsa da material baxımından heç də o deyil. Bütün püfə, toz, hər bir şey üstünə yapışır. Açığı belə olacağını gözləmirdim. Bu balonka kurtka sizi digərlərindən daha incə göstərəcək, çünki kəmər detalı var və bu mənim çox xoşuma gəldi. Çox isti saxlayır və papağı da olduğuna görə yağış, qar yağdıqda mən rahatlıqla havanın dadını çıxara bilirəm. Bu arada birazdan yola çıxacağam. Ona görə də bu kurtkanı elə açdığımla geyinməyim bir oldu. Hava yağışlı olacaq deyəsən, hər ehtimala bu botu da geyinirəm, özümü tam qarantiyaya alıram. Ölçüsü 38-dir və çox rahat. Məni izlədiyinizə görə təşəkkür edirəm. Kanala abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Hələlik.